Bismillahirrahmanirrahim. Salam əziz dostlar, xoş gördük hər birinizi. Bugün xanım Məsumənin dünyaya gələn günüdür. Bu münasibətlə hər birinizi səmimi qəlbdən təbrik edirəm. Allahdan dünyada o xanımın ziyarətini və axirətdə şəfaətini sizlər üçün diləyirəm. Xanım Məsumənin mövludu ilə bağlı bir neçə xüsusiyyəti qeyd etmək istəyirəm. Düşünürəm ki, xanım Məsumə haqqında bunları bilsək, bir mövzu başlığı olaraq və eyni zamanda müzakirə etsək, özümüzdə düşünsək, bizim üçün çox əhəmiyyətli olar. Xanım Məsumə haqqında deyilən hədisləri eşitmisiniz. Hələ dünyaya gəlməmişdən öncə İmam Sadiq əleyhissalam onun məsumə olması haqqında xəbər verib və İmam Rıza əleyhissalamdan xanım Məsumə haqqında olan hədisləri eşitmisiniz. Buyururlar, hər kəs Həzrəti Məsuməni ziyarət eləsə Qumda, Qum şəhərində onun yeri cənnət olar. Bu ziyarətdən məqsəd təbii ki, təkcə onun hərəmini görmək deyil, bu ziyarətin əsas fəlsəfəsi Həzrəti Məsumənin irfani məqamı ilə, onun mənəvi ucalığı ilə tanışlığı təşkil edir. Hər kəs onun mənəvi ucalığı ilə tanış olsa, onun irfani məqamı ilə tanış olsa, təbii ki, ona uyğun olaraq həyat tərzi yaşasa, xanım Məsuməni ziyarət edənin sonda mükafatı cənnət olacaq. Xanım Məsumə haqqında deyirlər ki, yeni bir irfani yol açdı xanım Məsumə. Biz hər birimiz bilirik ki, peyğəmbərlərin və imamların yoludur əsas yol. Amma xanım Məsumə salamullahi əleyha özü öz varlığı ilə vilayətdə, yəni imamətin yolunda özünü fəda etməsi ilə onların qarşısında fəna, haqqın qarşısında yox olmaq prinsipinə əsaslansaq, bu yolla xanım Məsumə salamullahi əleyha özü bir yeni yol açdı. Ariflər bu mövzuda müzakirə edirlər. Adətən imamların yolunda insandan həm də fiziki fədakarlıq gözlənilir. Fiziki fədakarlıq və imamın yolunda can qurban vermək, imamın yolunda Kərbəla hadisəsində görsənən şəhidlərin fədakarlığı. Amma xanım Məsumə həm xanım olduğu üçün, həm də və zamanda bu xüsusiyyət lazım olduğu üçün xanım Məsumə zöhd və təslimiyyət yolu ilə getdi. İmam Rıza əleyhissalamın vilayətində itərək, özünü İmam Rıza əleyhissalamın vilayətində yoxa çıxararaq, elə bir halda İmam Rıza əleyhissalamın vilayətinə, imamətə təslim oldu ki, bu özü bir yola çevrildi. Birinci mərhələsi bu idi. İmamın yolunda fəna fil vilayə deyərlər buna. İmamın yolunda, vilayət yolunda özünü fəna elədi. Yəni, xanım Məsumənin imamın vilayətindən özünə nisbətdə heç bir gözləntisi yox idi. Bütün arzuları, bütün istəkləri yalnız və yalnız İmam Rıza əleyhissalamın vilayəti, imaməti yolunda olan arzular idi. Bütün istəkləri ancaq İmam Rızaya xidmət etmək idi. Və heç təsadüfi də deyil ki, xanım Məsumə Mədinədə yaşayırdı. İmam Rıza əleyhissalam Xorasanda idi o zamanda. Qədim Tus da deyərlər o şəhərə, indiki adı Məşhəd şəhəridir. İmam Rıza əleyhissalamın görüşünə gəlirdi və İmam Rıza əleyhissalamın görüşü ilə bağlı evdən çıxmışdı. Belə deyək, imamətə tərəf gəlirdi və burada müəyyən çətinliklər yarandı. O zalım xəlifənin göstərdiyi təpki nəticəsində xanım Məsumə İmam Rıza əleyhissalamla görüşə bilmədi. Bir məsələ, əsas işi bundan ibarət idi ki, imamın qarşısında heç vaxt özünü görməzdi. Yəni, sanki xanım Məsumə üçün bütün məqsəd imama xidmət etməkdir və imamın vasitəsilə Allaha tərəf getməkdir. Bu vilayət yolunda özünü fəda eləyən xanımlardan biri idi.
Həzrəti Məsumə Səlamulləhənin ikinci məsələsi özü özlüyündə ibadət və təslimiyyət idi. Zöhd və təslimiyyət. Həzrəti Məsumə Səlamulləhə dünyaya çox biganə idi və Allahın əmrləri qarşısında olduqca təslimiyyət göstərirdi. Təsəvvür edin, onun başına gələn hadisələr, onun həyatında yaşanmış hadisələr nə qədər əziyyətli olmasına baxmayaraq, bu hadisələrin heç birindən narahat olmurdu. Sanki İmam Hüseyn əleyhissalamın Kərbəlada ilahi zəmbi qəzaik və təslim əli əmrik, ilahi qəza və qədərvə razıyam və əmr və təsliməm ifadəsinin təzahürü idi xanım Məsumə şəklində. Xanım Məsumə İmam Hüseyn əleyhissalamın rızəmbi qəzaik və təslim əli əmrik ifadəsinin canlı nümunəsi idi. Olduqca ibadətində çox diqqətli idi və daha çox ibadət eləyərdi. İbadətə qapanardı Həzrəti Məsumə, ibadətin şirinliyində məst olardı. Ona görə deyirlər, bir, vilayətin yolunda özünü fəda etməsi idi, iki, xanım Məsumə Allahın əmrləri qarşısında olduqca təslim olardı, heç vaxt narazı olmazdı, həyatın heç bir səhnəsindən narazı olmazdı. Üçüncü, deyirlər, xanım Məsumə Səlamulləhə üçün bu çox gözəl bir ifadədir. Xanım Məsumə üçün deyirlər ariflər ki, o sükutu ilə yeni bir danışmaq növü yaratdı. Deyirlər, həmişə sükut eləyərdi, o danışmazdı. Amma elə bir sükut idi ki, onun sükutuna baxanda onun nə demək istədiyini anlayırdın. Sükutu ilə yeni bir yol yaratdı. Ariflər buna ad qoyublar, lisanül hal, halın dili. Deməli, halla, öz daxili halı ilə, mənəvi üstünlüyü ilə Həzrəti Məsumə insanlarla danışırdı. Ətrafında olanlara nəyisə izah edirdi. Yəni, sən məndən soruşacaqsan ki, bu yolun, bu işin qaydası necədir, mən necə Allaha bənd olum? Həzrəti Məsumə onu yaşayışı ilə göstərirdi. Ona görə deyirlər ki, Həzrəti Məsumə qəlbinin halı ilə insanlarla danışırdı. Bu olduqca uca bir məqamdır. Qəlbinin halı ilə insanlarla danışırdı və bu halla insanları, bu təqva və təslimiyyət halı ilə insanlara daha doğrusu düzgün istiqamət verirdi. Gözəl bir söz də deyirlər xanım Məsumə haqqında ariflər. Deyirlər ki, İmam Rıza əleyhissalam üçün bacılıqdan əlavə bir nümunə idi həm də. Çox maraqlıdır ki, bir xanım imamı üçün nümunəyə çevrilsin. Deyirlər ki, ziyarətə gedənlər bunu daha rahat anlayacaqlar. Yazırlar ki, xanım Məsumə imamın göstərişlərinin, nəzəriyyələrinin nümunəsi idi. İmam ona bir güzgü kimi baxırdı. Yəni, imam xanım Məsuməyə baxanda sanki özünü görürdü. Heç təsadüfi deyil ki, İmam Rıza əleyhissalam buyurur ki, hər kəs məni ziyarət etmək istəsə, əvvəl bacım Məsuməni qumda ziyarət eləsin, sonra gəlib məni ziyarət eləsin. Çox maraqlıdır. İmam Rıza əleyhissalam üçün bir nümunəyə çevrilmişdi və dördüncü bir xüsusiyyət də sayırlar. Deyirlər ki, xanım Məsumə Səlamulləhə o coğrafi bir şəhər olan Qumu necə mərkəzə çevirdi? Xanım Məsumə ürəyində haqqa bağlı olan nuraniyyəti ilə bütün haqqı axtaranları qəlbi ilə haqqa çəkdi. Və biz ki, dünyada yaşayırıq, dünyada yaşadığımız üçün bunun bir mərkəzləşməsi də olmalı idi. Əslində, Qum şəhəri bu dəqiqə ki, Əhl-i Beytin hərəmidir. İmam Əmirəl-Müminin buyurur, eyni zamanda İmam Sadiq əleyhissalam üzr istəyirəm buyurur ki, Allahın hərəmi var, Kəbə, Peyğəmbərin hərəmi var, Mədinə və Həzrət Əlinin hərəmi var, Nəcəf və biz Əhl-i Beytin hərəmi Qumdadır, xanım Məsuməni işarə edir. Xanım Məsumə haqqı elə bağlı idi ki, elə bir nuraniyyət var idi ki, imamlar da öz doğma yeri bilirlər. Həzrəti Məsumənin yatdığı o müqəddəs məkanı. O məkanı müqəddəs eləyən Həzrəti Məsumənin daxili halıdır. Necə ki, Kəbə evinin ətrafında Həzrət İbrahim əleyhissalamın ayağını qoyduğu izi Allah
müqəddəs bir məkan hesab eləyir. Oranı namaz yeri qərar verin özünüz üçün. Allah belə Qurani-Kərimdə təqdim edir. Həzrəti Məsumə səlamun əleyha elə bir pak yaşayışla yaşadı. Elə bir gözəl həyat tərzi sürdü ki, onun haqqı olan bağlantısı, onun Allahdan aldığı nuraniyyət qumu müqəddəs bir məkana çevirdi və oranı mərkəzləşdirdi. Deyirlər, əslində qum heç vaxt mərkəz ola bilməzdi. Həzrəti Məsumənin qəlbinin nuruna yığılanlar ki, toplaşdılar xanım Məsuməyə görə ora toplaşırlar. Həzrəti Məsumənin qəlbinin nuru qumun mərkəzi bir şəhərə çevrildi. Bu dəqiqənin özündə də dünyaya yayılan elm, Əhl-i Beytin elmi həmin şəhərdən o şəhərdən yayılır. Bu da gözəl bir nüansdır. Həzrəti Məsumə haqqında bir alimin hadisəsini danışmaqla kifayətlənmək istəyirəm. Çox yormayım sizi. Düşünürdüm ki, bunları hamımız bilək və bunlar haqqında düşünək. Ariflərdən biri olur, onun adını eşitmisiniz, Mərəşi Nəcəfi. Hadisəni danışmamışdan öncə qeyd edeyim ki, xanım Məsuməyə həm də ikinci Fatimə deyirdilər. İkinci Fatimə. Həzrəti Zəhraya çox bənzərliyi var idi nuraniyyətdə, əxlaqında, ibadətə olan məhəbbətində, sevgisində və vilayəti olan fədakarlığında. O alim ki, qeyd etdim Mərəşi Nəcəfi, Mərəşi Nəcəfinin atası Seyd Mahmud Nəcəfi olub. O Nəcəfdə sayılıb seçilən şəxsiyyətlərdən olub mənəvi üstünlüyünə görə. Mərəşi Nəcəfi danışır ki, biz əvvəl Nəcəfdə yaşayırdıq. Bizim qumda, sonradan qumda yaşamağımızın səbəbkarı Həzrəti Məsumədir. Atam Seyd Mahmud Nəcəfi xanım Zəhra üçün çox darıxırdı. Və Həzrəti Əli əleyhissalam da əhd eləmişdi ki, Nəcəfdə mən gəlib sənin hərəmində 40 gün əhd edirəm müəyyən əməllərin vasitəsilə. Nə olar, heç olmasa yuxuda da olsa mənə Həzrəti Zəhra səlamun əleyhanın pak məzarının yerini göstər. Bildiyiniz kimi Həzrəti Zəhranın qəbri gizlindir. Pak məzarının yerini göstər mənə. Deyir, atam neçə gün getdi Həzrəti Əli əleyhissalamın hərəminə. Bir gecə Həzrəti Əli əleyhissalamın hərəmində yuxu tutdu, onu yatdı. Yuxuda Həzrəti Əlini gördü. Həzrəti Əli yuxuda ona dedi ki, Fatimənin məzarının yeri gizlindir, bu bir sirdir. İmam zühur eləyənə qədər belə də qalmalıdır. Amma əgər Həzrəti Fatimə Zəhra üçün darıxırsansa, mən sənə bir yer deyim, oranı ziyarət et, sanki Fatimə Zəhranı ziyarət eləmisən. Atam deyir, yuxuda soruşdum Həzrəti Əlidən ki, o kimdir ki, onun qəbrini ziyarət eləmək Fatimə Zəhranın qəbrinin ziyarətinə bərabərdir. Əmir əl-Müminin yuxuda mənə dedi ki, get balamız Fatimə Məsumənin qəbrini qumda ziyarət elə, onun qəbrini ziyarət eləmək Həzrəti Zəhranın qəbrini ziyarət etməyə bərabərdir. Bir şey də burada deyim sizə, sanki Əhl-i Beyt ki, buyururlar, bizim hərəmimizdir Fatimə Məsumənin müqəddəs məzarı, mübarək məzarı və Həzrəti Fatimə Məsumənin də məzarında xüsusi bir şirinliyi var. Gedənlər dadıblar o şirinliyi. Allah hər birinizə qismət eləsin bu gün ehtiramı xatirinə. Nə var orada? Həzrəti Zəhranın ki, məzarı gizlindir. Əhl-i Beyt həmişə oradan Həzrəti Zəhranı sevənlər uzaq olublar. Allah sanki Həzrəti Zəhranın məzarının şirinliyini Fatimə Məsuməyə verib onun yaşayışına görə ki, Fatimə Zəhra üçün darıxanlar Fatimə Məsuməni ziyarət eləsinlər. O həsrət atəşini söndürə bilsinlər. Allahdan hər biriniz üçün istəyirəm ki, Allah sizə Həzrəti Məsumənin, Fatimə Məsumənin qəbrini ziyarət etməyi nəsib eləsin. Tezliklə onun pak məzarını ziyarət eləyəsiniz və axirətdə də onun şəfaətindən faydalanmış insanlardan olasınız. Bir daha bu Mövlud günü münasibətilə hər birinizi təbrik edirəm. Allahdan istəyirəm ki, Həzrəti Məsumənin məhəbbətini ürəyimizdən uzaqlaşdırmasın, onun məhəbbətini günə-gündən qəlbimizdə işıqlandırıb və alovlandırsın. Bayramınız mübarək olsun. Həzrəti Məsumənin ziyarət etmək ümidi ilə hər birinizdən ayrılıram. Əssəlamu aleykum və rəhmətullah.